Axır yığılanda boğaza canı, birləşib bir yumruq oldu bu millət. Xilas etmək üçün Azərbaycanı axıb səngərlərə doldu bu millət. Dünənki südəmər, körpə oğullar bir gündə böyüyüb kişi oldular. Qarabağ çağırır deyib durdular, düşmənin canına qorxu saldılar. Hər oğul alınmaz bir qala kimi düşmənin başına düşən daş oldu. Ucaltdı başımı, açdı dilimi, hər zəfər sevinci gözdə yaş oldu. El gücü, sev gücü deyib babalar, sən bu dörd kəlmədə hikmətə bir bax. Adını tarixə yazan balalar, sizin haqqınızdır azad Qarabağ. Vətənin bu ağır, bu dar günündə hər əskər bir anda sanki qocaldı. Töküb qızıl qanın ana torpağa, millətin gözündə ərşə ucaldı. Yazıb tarixlərə qəhrəman adın, Tanrı dərgahına köçdü şəhidlər. Analar ürəkdə boğub fəryadın, sağ olsun anamız vətən dedilər. Hələ yağı düşmən, qıcıyıb dişin, pusquya yatıbdır, məqam gözləyir. Hələ bitirməmiş düşmənin işin, deməyin arxada anam gözləyir. Qoy Allah həmişə yar olsun sizə, siz ey vətənimin mərd igidləri. Tanrıya əl açıb yalvarır German, heç vaxt incitməsin dərd igidləri. Ehey, ər oğullar, ərən oğullar, hələ qılınçları qoymayın qına. Vətənə canını verən oğullar, siz canlı sipərsiz Azərbaycana.